Hörmətli tamaşaçılar, sosial şəbəkələrdə zəlzələ ilə bağlı Türkiyəyə edilən yardımlardan vergi tutulması ilə bağlı məlumatlar yayılıb. Məsələ ilə bağlı Dövlət Vergi Xidmətindən verilən məlumata görə, Türkiyəyə yardımla bağlı edilən ödənişlərdən banklar tərəfindən 18% dərəcə ilə əlavə dəyər vergisi tutulmur. Vergi tutulması ilə qarşılaşan şəxslər isə İqtisadiyyat Nazirliyinin 195 çağrı mərkəzi ilə əlaqə saxlayıb şikayətlərini bildirə bilərlər.